Liga 14. tur. Çünkü ilk karşılaşması Scorpions komandası ile Peña Blancos komandası karşı karşıya gelir. Çünkü maraqlı karşılaşmalarından da her iki komanda startiyyatı ile tanış olsa Scorpions komandasında kapıda Hidayet komandanın kapitanı, daha sonra Qurban ve Rahim Hüseyin Məbət və Açıq hücumda oynayan oyuncu Hüseyin komandanın gol silahlarından biri. Digər tərəfdə Peña Blancos komandasında kapıda Emil, ondan ön üstədə Ləkbər komandanın kapitanı, daha sonra Murat, Arun, Ramin və Nihat. Hələ ki bu heyətlə davam edir. Komandalar dəyişiklik olduğu cəhətdə bəhs edəcəm. Orman komanda yollaşıyor, oynadı. Qurban ötürmə geri Arunlara girdi. Ramin tam daxilə Qurbanla müaxətə Peña Blancos komandası top hərəkətli qazandıracaq. Nihat, Ramin, Murat çevirə bilmədi top, Orxan ayaq qoydu. Scorpions komandasının 6 nömrəli oyuncusu Orxan zərbəsi idarəyətdə qaldı. Qurba Murat, Arun, Ləkbər, təkrar Arun, qapı qarşısına ötürmə. Orxan, üzr istəyirəm, Qurban ayaq qoymuşdu. Məbət Hüseyin ötürmə verə biləcəkmi? Əbət Qurban atıb keçmək istəyir rəqibini. Niyatda qaldı top. Murad ara pası istəyir. Top Ələkbərin gözlüsündə qaldı. Anlaşa bilmədi komanda yollaşıları bu epizodda. Rami kapıdan zərbə Emir Nihatlı oynadı. Bugün qeyd etdim kimi Qolt Liqada 14-cü tur qarşılaşmaları artıq start götürdü. Bir-birinə maraqlı qarşılaşmaların şahid olacaq və məhz günün ilk qarşılaşması Peña Blancos komandası ilə Scorpions komandaları arasında baş tutur. Oyun sürətli başlayıb, gərgin davam edir. Meydanda qolsuz bərabərlik hüküm sürür. Hələ ki hesab açılmayıb. Orxanın pası Hüseyin. Nihatda meydana tərk etdi. Məhəbbət ötürmə Hüseyin'in öncə Harun. Zərbə şansı vermədi rəqibinə. Rami zərbəsi Hidayət İnamlı oynadı qapısında kapitan. Hücum cəhdi davam edəcək. Peña Blancos komandasına Arun ötürməsi Ramin'e doğru. Mir Hüseyin uzaqlaşdırdı. Murat, Ramin gəlişinə zərbə alamadı. Qurban uzun ötürmə. Nihat araya girdi. Murat Qurban doğru. Qurban Yaşar.
Urbanın ötürmesi müebbet. Nihat təqib edir ona. Kapı karşısında ötürmək Hüseyin sürüşerek. Kapı kapıdan keçirmək istedi. Asfekra top direğin yanından meydanı tərk edir. Emil Nihatlı oynadı. Bu arada oyuncu değişikliği başlatıp beni olan kas komandasında Ramin yerine Nicat meydanda da. Orxan ötürme Nihat. Nihat'ın kuvvetli zərbəsi hidayet. Aşağı. İki hərəkət izledik. Nihat'ın zərbəsini hidayet inamlı oynadı kapısında. Ara. Geri ötürme. Nicat. Ələkbər. Son olarak Qurbanı meydana tərk etdi. Hüseyin xəttdən top oyuna daxil edir məhəbbətə doğru. Nicat, Murat. Ara pası yaxşı alındı. Nicatın zərbəsi və qol. Dayının müdaxiləsi yetərsiz qaldı. Top kapıdan keçir. Hesab açılır. Gəlin qol təkrarını izləyək. Hesab 1-0 olur. Beni Blancos komandası 1. Skorpions komandası 0. Nicat atışı. Murat kapı karşısına ötürmek keçmedi bu sefer. Bu arada oyuncu değişikliği başladıb Skorpions komandasında. Maksud meydanda da Hüseyin'in yerine. Nicat ötürme. Nicat. Kapı kapı etse yürümek istedim. Bu sefer alamadı. Kapıdan kesmedi. Qurban, Orxan. Meydanda saxlaya bilmedi. Ləkbərdə qaldı top kapitan. Zatın sərbəsti alınmadı. Nihat. Ara. Nicat. Götürme verebilecek mi Ələkbər? Kapı karşısına. Qurban uzaqlaşdırdı. Ləkbər Asfəqlət top direği yanından meydana tərk edir. Ləkü Peña Blancos komandasına minimal hesablı üstünlüyü devam edir meydanda. Emil. Ləkbər. Ötürmə qapı karşısına müdaxilə Maksuddan. Arun ötürməsi maksud. İram oynadı müdafiədə. Məhbət. Keçir rəqiblərini yaxşı ilə ötürmə verə biləcəkmi? Zərbə bir başı qapıya Emir. Dəf etməyə bacardı. Məhbət yaxşı ilə eləmişdi. İki rəqibini keçsə zərbəni indirdi ama Emil. Dəf etməyə bacardı. Hələ ki qapısını toxulmaz saxlamağı bacarır qapıca. Gol.
Məhbət Künksən zərbədən fərqləndi. Gözəl bir gol, heç kim gözləmirdi bu zərbəni. Maraqlı bir gol. Gəlin, onun təkrarını bir daha izləyək. Hesab 1-1 olur, hesab bərabərləşdi. Yenə Blankos komandası 1, Skorpions komandası 1. Dediyim ki, hesabınıza da açılışını məhəbbət. Hesab bərabərləşdirdi. Nizad. Ötürməsi Ələkbər, təkrar Nizada doğru Murad. Zərbəsi alınmadı. Qurban, Murad araya girdi. Ötürməni Nizad. Ara. Ötürmə keçmədi. Cahat, Murad. Daxil Orxanla. Arab. Ələkbəri düşünmüşdü. Ötürmə qeyri dəqiq alanda. Kapitan. Hidayət. Ötürmə Hüseynə doğru məhəbbətə qaldı top. Zərbə qapıya. Asfərklə dirəyə yanından top meydana tərk edir. Dodun zərbəsi. Asfərklə top qapının üstünə meydanı tərk etdi. Qurban. Ötürmə yaxşı alındı Hüseyin. Digər cinayət çevirmək istəyir Arı. Düz səsilə ötürmənin qarşısını kəsir. Küyün sonra zərbə. Qurban. Zərbəsi alamadı. Nizad. Aron. Qapına düşündü. Ama geri dəqiq alındı. Çərçiveyə düşmək mümkün olmadı. Qurban uzun ötürmə məhəbbət. Axilə Harunla. Künsən zərbə. Pini Blankos komandasının qapısı qarşısında olacaq. Emil, Ramin, şurada ayak koymuşlar, Ramin de kaldı, zərbə şansı vermediler ona. Qurban inamlı oynadı müdafiədə. Xan, Arun araya girdi. Künsən zərbə. Niyat. Ayaq saxladı, zərbəçi alanmadı. Hüseyin. Əlbət yerdə qaldı.
Çobudluğu qeyd aldı hakim. Cərmə zərbəsi olacaq. Topun arxasında Məhəbbət zərbəsi. Top qapıdan xeyli aralı keçir. Qeyd edim ki, bir-bir bərabərlik davam edir meydanda. Beni Blancos komandası 1, Scorpions komandası 1. Zeybə arından kapı tiri. Dayat kurba. Evet. Bakla Harun'dan geldi. Kurbanı ötürmesi Emil. Rami. Daxili Orxandan. Niyad. Yaxşı keçir rəqiblərini ötürməsi. Murat. Harun Rami. Harun'un yerlə zərbəsi alamadı. Maksud uzaqlaşdırdı. Rami. Başta Maksud var. Çevirə bilmədi. Qurban uzun ötürmə Məhəbbətə doğru. Saxlaya bilmədi topu. Emil, Harun. Orta, Murat. Yox. Əbəd. Qoydu Murat. Seni təqib edir onu Murat. Orxan ayak koydu. Şiir. Künsən sərbə. Əbətin zərbəsi top çöldən yantarları sirkələdi. İcad zərbə idayət. Yerindədir ki, hərəkətə topu saxlamaya bacardı özündə. İdayət uzun ötürmə Hüseynə doğru. Oraya girdi Məhəbbət. Top meydanda saxlamam mümkün olmadı. Onun zərbəsi 7 dəqiqə alanda. Murat. Salonda İdayət. Künsən zərbə. Amin. Zərbə İdayət dəf etdi. Dolaşdırmaq olacaq mı?
Orhan. Dese. Harun Çobu da oynamıştı. Nicat. Bak, Emir Hüseyin ile gelmişti. Nicat geçti rəqibini ötürmek istedik Orxan. Urban. Ayak sakladı. Ötürmek geçmedi Rami. Onda kaldı top. Hüseyin. Harro. Murad'la oynadı. Ramin. Urban ayak koydu. Çalıştırabilecekler mi bu dəqiqələrdə? Evden çıkma atı sətinle çekir Skorpions komandası. Artık birinci sende bitmeyene az qala. Hakim sağına nəzər yetirdi. Son epizodlar birinci sədə. Məhbət zərbəsi. Hakim, Aruna, sarı vərəqələr, Cəsəl Andorda. Hakim birinci səni bitirdi, bir neçə dəqiqəlik. Fasilə və sonra oyun qaldığı yerdən devam edəcək. İkinci səni başlayır oyun qaldığı yerdən, devam edir. Bu episodda isə Hakim, Nizada qarşı çobudu qeyd aldı. Qeyd edin ki, hesab 1-1-dir. Scorpions komandası 1, Penny Blancos komandası 1 beraberliğe hüküm sürür. Zərbə Muraddan keçmədi müdafiəçilər. Əkizum şansı Skorpions komandası. Məhbət ötürməsi keçmədi. Arun'un namı oynadı müdafiədə. Hüseyin yaxıdan topu oyuna daxil etdi Orxan. Geri ötürmə idayət. Murad qarşıladı Arun. Murad. Ötürməsi keçmədi Orxan. Nicat, Murad. Nihat. Yaxın künç hidayət dəf etdi Qurban. Zorlaşdıra biləcəkmi? Zərbə. Təkrar zərbə Ləkbərdən. Mir Hüseyin inamlı oynadı. Kapısını sığortaladı. İkinci hidayət dəf etmişdi. Ləkbərə qarşıda qaladı top. Hüseyin ayaq qoydu. Murad. Ara pası istəyə alınmadı. Hüseyin uzaqlaşdıra bilmədi Murad. Zərbəsi.
alınmadı. Kapıdan zərbə. Zərbə Muraddan. Qorban cüssəsi ilə zərbəni qarşısını kəsməyə bacardı. Aran. Ötürmək istəyir. Keçmədi Məhəbbət. Onun da ötürməsi keçmədi. Arun ayaq qoymuşdu. Kapitan Ələkbər. Şir ələdi Nicat. Nicat. Əsə top Mir Hüseyin əlinə dəymişdi. Nihat, zərbə və qol! Gözəl bir-bir vuruş. Nihat fərqləndi. Mən burdan görürüm. Gəlin qalıt ekranı bir daha izləyək. Hesab 2-1 olur Pene Blancos komandası. Önə keçir yenidən. Pene Blancos komandası 2, Skorpions komandası 1. Uniyatdan gəldi cərmə zərbəsində. Özəl bir vuruşla fərqləndi. Komandasını önə keçirdi. Ötürməl, Əkbər Hidayət. Emil. Nicat. Yaxşı irələdi. Ötürməsi Muradın ön istiqamətində zərbə qapıya. Gözdən zərbə alacaq. Daxilə var idi. Nihat Hidayət dəf etdi. Nicat. Qadan pressing var idi. Əkbər Nicat yaxşı paslaşdılar. Arda isə gəlmədi qapıdan zərbə. Hidayət. Maksud. Dürmə qeydi dəqiqdir. Murat zərbə. Təsibə düşmək mümkün olmadı. Qurban. Uzun ötürmək Hüseynə doğru. Əbbətin zərbəsi keçmədi. Ələkbər, Maksud. Nicat. Alamadı bu arada bir dəqiqəli time out götürən tərəf Skorpions komandası olur. Ramin zərbə gələcəkmi? Alamadı. Time out bitdi, oyun qaldığı yerdən davam edir. Burada isə Çobudu var idi. Çobudu oynamışdı. Ötürmən icat. Raminin zərbəsi qapı dirək. Təkrar zərbə. Arda-arda zərbələr dirəyə tuş gəlir. Əksum şansa. Orxan. Hüseyində qaldı top. Qalan zərbə. Bax,
Suat. İcad. İçerisine Ayel Ekber. Kurban ayak koydu. Eksum şanslı Skorpiyas komandası için. Tırmaya gelecek mi? Harun inanma oynadı müdafiyede. Çok yerinde bir müdahale. Nicat ve gol. Dubleder Nicat. Yani iki yükseldir. Gelin gol tekrarını bir daha izleyin. Hesabı 3-1 oldu. Yine Blancos komandası 3. Scorpions komandası 1. Elekber. Ramin. Alamadı çeşir. Şuna mümkün olmadı. Gayet uzun oynadılar. Hüseyin. Serbestçi Emin. Mehmet'in serbestçi. Kapının üstüne meydanı terk etti. Nihat. Geri götürme Harun. Elekber. Nicat. Ötürme gelecek mi Elekber? Kapı teri. Kurban ötürmesi Mehmet. Yaxşı saxlamışdı sinəsi ilə topu ama Arun keçid vermədi. Ötürmə Ələkbər. Nihat. Nicat. Nihat Ələkbər. Ramin. Nefesli topçu öldən yandırları sirkələdi. Qeyd edim ki, yine Blancos komandasının 3-1 hesablı üstünü davam edir meydanda Scorpions komandası karşısında. Birinci səni sonlarına yaxın. Doğrusu artıq son idi. Hakim Arun Sarıvəri qələ cəzalandırdı. Daha sonra qarşılaşmanı bitirdi. Nəsə. Dedim ki, bəzən futbolda istəmədiyimiz görüntülər qeyd alınır. Bu da oyunun gərginliyi, oyunun tempi. Məhz buna təkan verir. Qeyd edə bilərim ki, hakim ki, oyuncunu qırmızı vərəqlə cəzalandırdı. Bir tərəfdə kapitan Ələkbər Pena Blancos komandasına kapitanı. Digər tərəfdə isə Maksud, Scorpions komandasının oyuncusu. Geretik davranışlara göre her iki oyuncu kırmızı vərəq ilə birbaşa cəzalandırıldı. Her iki komanda bir nəfər azlıqda davam edir meydanda.
30 dakika komandalar hazırlıqda meydana devam edəcək. Daha sonra komanda yoldaşlarından digərləri meydana daxil ola bilər. Qaydalara xatırlatdıq. Oyun artıq nəzər yetirə bilərik. Uzaqlaşdırdı Rami Nicat. Zərbəsi idayətdə fəhdi. Əbəd zərbə istəyi tam istədiyi kimi alınmadı. Sadəsə top Nicatın əllədə idi. Arxa. Əbəd. Harunlar. Qapıdan zərbə. Həkim qapıdan zərbəni işarə edir, bildir ki, Arno. Daxiləsi sonrası top son olaraq məbədə dəyərə meydana tərk etmişdi. Murat. Zərbə şansı vermədilər ona. Son zərbə. Zərbə Nicatdan alınmadı. Qapıdan zərbə idayət. Qurbanlı oynadı. Məhəbbət. Niyat var. Ötürmə qapı qarşısına. Kim toxuna bilmədi. Murat. Nicatın zərbəsi keçmədi müdafiəçiləri. Yəni HTP Blankos komandası da bərəkətli qazandıracaq. Murat. Yaxşı keçir rəqibini ötürməsi Rami. Qurbanda qaldı top. Nihat. Racing var Skorpios komandasına. Əbəd. Nicat. Zərbəsi idayətə qaldı top. Murad. Nicat. Nicat.
Şey. Şerbesine Nizat ayak koydu. Rami. Zerbesi hidayet def etti. Kaçar Rami'de kaldı top. Daha bir zerbe şansı. Mir Hüseyin inanlı oynadı müdafiyede. Zerbe ve gol. Nihat dubledir. Fergi 3'e yükseltti. Onun son oyuna yakınlaşırken. Bence artık bu son nokta oldu. Gelin gol kaçıranı bir daha izleyelim. Hesap 4-1 oldu. Pina Blancos komandası 4, Scorpions komandası 1. Nihat, Rami. Hakim karşılaşmanı bitirir. Pina Blancos komandası 4-1 hesabı ile Scorpions komandası galip geldi. Her iki komandanın növbəti oyunlarda uğurlar arzu edirik.